Qaxda 4 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Qax şəhərin Atavan küçəsində qeyd alınıb. Şəhər sakinləri 55 yaşlı Məmməd Əhmədov və 21 yaşlı Zaur Zülyeyev idarə etdiyi VAZ-2106 markalı avtomobillə qarşı-qarşıya toqquşub. Nəticədə sürücülərlə yanaşı Məmməd Əhmədovun avtomobilində olan sərnişinlər iki bacı 47 yaşlı Ceyran Rəcəbova və 44 yaşlı Həyat Məmmədova müxtəlif dərəcəli bədən xəsarət alıblar. Xəsarət alanlar dərhal Qax rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Həkimlər onların vəziyyətini kafi qiymətləndirib, qəza zamanı yarana biləcək yanğın təhlükəsi nəzərə alınaraq hadisə yerinə Qax rayon dövlət yanğından mühafizə hissəsindən bir yanğın söndürən maşın və canlı qüvvə cəlb olunub, ancaq ərazidə yanğın baş verməyib. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırmalar aparılır. Sürücü Zülyev Ramazan 1994 təvəllüdlü, rentgenoloji müayinə aparılmış və stasionar müalicəyə ehtiyacı olmaq üçün evi buraxılmışdı. Digər iki sərnişin Rəcəbova Ceyran Məhəmməd qızı 1968 və Məmmədov Həyat Məhəmməd qızı 1971-ci il təvəllüdlü. Hər ikisinə kəllə, döş qəfəsi orqanları, hər iki ətrafın rentgenoloji müayinəsi aparılmış, sümük patoloji qəzisi aşkar olunmamışdır, vəziyyətləri kafidir. Onların stasionar müalicəyə ehtiyacları yoxdur. Digər sürücü Əhmədov Məmməd Qədiroğlu 1955 təvəllüd, vəziyyəti kafidir. Sağ 7-ci qabırğanın yer dəyişməyən sınığı stasionar müalicəyə qəbul olunmuşdur.